Sabahınız hayırlı olsun. Sabahınız hayırlı olsun. Necesiniz? Özünüzə deyir, yaxşı baxmışsınız. Biz dünyaya gəlirik. Yay, mən bax. Eyni mənim sözlərimi təkrarlayırıq. Hə? Ağa dediyimiz, gəzməyə. Biz indi gəzməyə gedirik. Bir yadan. Hə? Bir yad ki, indi. İndi, hı-hı. Hansız yerdə dedik? Çıx. Alma. Alma. Yablıka. Yablıka. Tak, yablıka. Limon. Limon. Pomidoры. Pomidoры. Tıkvı. Tıkvı. Persik. Persik. Redis. Redis. Ananas. Ananas. Kartofel. Kartofel. Виноград. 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 Перцы. Перцы. Молодец. Персик. Персик. Виноград, знаешь что? Виноград üzüm demekti kızım. Üzüm. Aha, bəli. Помидор. Помидор. Груша. Груша. Морковь. Морковь. Лимон. Лимон. Молодец. Апельсин. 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 Молодец. Давай сюда опять. Молодец. Deyirəm ki, Allah mənə bir dənə şqaf qismət eləsəydi, mən bu zülümdən canım rahat olardı. Düz bir saatdir. Mən sadəcə olaraq biləm, burada xırda şeylərlə məşğulam. Hamısını yığmışdım üst-üstə, heç cür vaxt tapıb bura əl gəzdirə bilmirdim. Bugünləri nəhayət ki, vaxt tapdım. Ürəyim sıxılırdı hər dəfə bura baxanda. Hə, nələri necə yerləşdirmişəm, az da olsa göstərim sizlərə. Burada Mervanın oyuncaqları da. Burada nə atılacaq, nə kimə veriləcək, nəyi saxlayacağım, hələ ki qərar verməmişəm. Sadəcə bütün oyuncaqları üst-üstə yığmışam. Bütün deyərkən yarısı buradadır. İstifadə elədiyi oyuncaqların yarısı yataq otağındadır və digəri isə obsevdədir. O qədər oyuncaq var ki. Burada isə qaqqacaqdır. Bilmirəm. Qabqacaqlardır. Bunların bəzisini pay verəcəm, bəzisini bilmirəm, neyiniyəcəm. Burada mənim xalçalarım var. Artıq onları hələ ki istifadə etmədiyim üçün hələlik bura boşalsın deyə. Hər şey buradan götürürəm. Hansı ki istifadə etmədiyim əşyaları buradan götürürəm. Amma istifadə edərəmsə, lazım olarsa təzdən götürə bilərəm. Burada mənim paltarlarımdır. Hansı ki hələ ki istifadə etmirəm. Burada verəcəyim paltar vardır. Şlyapam. Krasovkam. Onu da pay verəcəm. Burada Mervanın hər dəfə əlimə düşdükcə paltarlarını yığıram belə kloklara. Sonra aşağıda nə bilim yenə də var burada əşyalar. Oy, deməli burada divanın yastıqlarıdır. Divanın satanda bu yastıqlar hamısı çıxacaq. Təsəvvür edin ki, nə qədər burada yer boşalacaq. Və bura isə, bilmirəm, bura nə ad verim, bilmirəm. Yəni, məncə buranın bir dənə adı var. Nə ad verəcəm ki, zibilxana?
Allah'ım burada neler var, ne diyeceğiz ki bu kız? Özümüz de at tapa bilmeyeceğiz ki, mənə ne ad verəsiz? Səliqəmi də görmüşsünüz, səliqə səhmanını da görmüşsünüz. Burada bitmiş məhsullar var. İstəyirdim bunların qablarını saxlayın. Sonra deyirəm, nə deyək bunlar, hamısı şişə saxlayın. Nə lazım deyə. Amma adam heyfi gəlirdi atmağa, qəşən qablardı. Zibil hardadır? Hələlik qoyun bura. Neyse kızlar, ben mən qalanı çəkməyim də. Nə burada atacağım. Bunlar mənim daraqlarım. Bu belə darağım. Bunu da qoyun bunun içinə. Çünki 11 tayı oradadır. Bunları içəri-içərdən almışdım bu dəstə. Qədim olaydım əvvəllər. Qədimi nə görürdüm, hamısını alıb saxlayırdım. Həşrət edim. Bunu da atıram. Bu körpü, hə bu heç. Bu nədir? Bunu da atıram. Lap yığıcıymışam. Hə, bunu da bir tayı hələ. Sonra Isadora'nın pudram var. Onun başı da bu bir şamdır. Bilmirəm, bunu neyim, təmizləyim, görüm, istifadə edə bilərəm. Vanil keşengiyi var. Lak təzə düzdü. Hə, yox, atıram bunu. Şamlarım. Ay, vay, vay. Günlar. Kasim, bu neçə elin? Robin Rose. Açabilirim. Hə. Görün neler çıxır buradan. Bilsiniz niye bura bugündədir? Şkafım olmadığı için o kadar bezmişdim ki bu eşyalardan. Hamısını yığdım bir yere ki vaxt edib neyi saxlayacağım, neyi kime vereceğim bir gün yığış edərəm. Ona göre bura belə qalıb. Bunu kotundan almışdım. Bu belə baş için. Ama istifadə edən deyiləm. Doranın birisi kapağı xarab olub. Belki bunu değiştim. Hı, belə. Heyifdir. Təzəsi də qırılıb. Dəhşət. Dəhşət. Bu nədir? Asartist, nə bilim nədir bu? Qələmim. Bunu, burada kaşlık var idi. Haradadır? Nereye koydum seni? Ancak benim kalemlerim var. Təzə təzə üstə. Bunu da atıram. Əvvəl geçen iyi gelirdi bunun. Mervan dermanı buradan çıxır pentalin. Geçenci idi bu. Merva sen niye yatmırsın? Haydi 2022-ci ilə qədər vaxt var. Nə yaxşı. Vaxtı bitməyib. Bu iPhone var idi məndə. 5S-i atıram. Bunu niyə saxlamışdım? Düşünürdüm ki, bu qaşları çıxardaram. Nəsə başqa şey istifadə edərəm. Bu da bir Isadora. Geçen pudradır yox. Bu bir paltarım var. Onun da. Bunları atmayayım, saxlayayım. Bunlar lazım ola bilər. Kir verin, gör nə hardan çıxır. Əliyeva Gülnar. Nə? Stradivarisdan almışam. 2 manat. 5 saat, daha belə. Bu nədir, bunu saxlamışam. Atıram bunu da. Mən bilirsiniz neçə ilin sırıqasıdır bu. Belki bir 12 ilin olarım. Şöyle göstereyim. Bu nedir? Bu turşudur. Təzə. Fikir verirsiniz. Təzə-təzə şeylərdir yalnızca. Faberlikin turşudur. Dəhşət. Bu şey təzə almışdım. O kadar ki, bu haydi. Qırıldı. Qırıldı. Belə, burada nə var? Çeklər olmalıdır, hə. Burada mamam Mervaya pay qoymuşdu. Mayka.
Burada ne var? Burada. Ne bileyim ne var? Ne yoktu ki burada? Yəqin ürəyimi sıxlar bu vloga baxanda. Bershkadan ne almışam? Hiç bilmirəm. Qayçı, ay ama. Gördüyünüz kimi mən buranı təmizlədim. Bəlkə də siz burada təmizliyə aid heç bir şey görmədiniz. Çünki yenə də dağınıq görsənir. Amma olsun. Yəni, neyniyə bilərəm ki, olan budur. Məcburam, hələlik belə qalsın. Nə vaxtsa inşallah imkan olar. Bir şkaf yığdıraram. Onda yəqin ki, səliqəli olar buralar. Və əsas göstərmək istədiyim bu yeşikdir. Mən bunun içini təmiz elədim, sildim. Və bütün əşyaları da sildim burada. Və belə bunları yerləşdirdim. Lazım olan əşyaları yerləşdirdim. Və buradan bir çox şeylər yenə də çıxacaq. Təsəvvür edin ki, bir bu boyda yeşiyim boş qalacaq. Çünki bir çox şeylər də var ki, əslində istəyərdim ki, onları da bura yerləşdirim. Məsəl üçün, bu qab verəcəm sahibinə. Bunu mamaya verəcəm. Bunu hədiyəlikdir. Blokların içində qoydum onları. Yəni, xeylaq burada boşalacaq. Sonradan bəzi əşyalarımı da təzdən gətirib qoyaram bura. Və burada mənim belə ətirlərim var. Bunlar artıq qırılıb. Keçmiş yoldaşım almışdı bunları. Amma nə edək ki, həm ətir bitib, həmçinin də artıq qablar qırılıb. Ona görə bunları da atıram. Və baxıram ki, bayaqları pul da çıxıb bunların içindən. Təsəvvür edin ki, nə qədər şey atmışam. Ah, kağıtlar, nə qədər dərmanlar, əşyalar. Bəlkə, hələ bir dəndə zibil var, zibil kloku var. Yaşlı da elə onun içindədir. Nə qədər çəklər atdım, olsa ki, ədəb var idi, onları yüklədim. Yaxşı ki, 3 ay bitməmişdi. Və bir bunu siləcəm, biraz şirklidir. Amma qırıqdır. Belə ağız açıq qalmaqdan seç olmasa, nəsə, bunun sonu düzəldi. Ağız açıq qalmaqdansa belə hələlik istifadə edərəm. Bu qədər qısa. Bunları qonşuya verəcəm. Bunlar heç. Oradan çıxan, yəni bu əşyaları da padruqam var yuxarıda. Yuxarı qonşum ona verərəm. Heyfdir də atmayayım təzə əşyalar. Qızlar, bu arada Mərvanın nənəsinin aldıqlarını göstərim sizlərə. Dən belə mayka alıb mama, 4 yaş üçündür, amma Mərvaya biraz böyük olar. İki dən belə corab, qəşəng materialı var. İki belə corab, bir də ki, mayka, qollu mayka. Geçen sefer mama gələndə bunları gətirdim Mərvaya pay. Amma bunu indi geyindirəcəm. Bu maykanı saxlayaram. Corablarında birini istifadə edəcəyik. Bir də bunu. Etdiyim bazarlığı göstərim. Tez bazar. Mandalin almışam. Apisin. Alma. Mərva əvvəllər apisinə atipisin deyirdi. O qədər xoşum gəlirdi elə deyəndə. Alma. Xurma. Xoşum gəlir bu xurmadan, qəşən xurmadır. İki dənə süt götürmüşəm şirniyyat üçün. Həmdi, bir də badam. Bunları almışam marketdən. Başqa misə almışdım, görəsən. Yox, bu qədər. Artıq havalar get-gedə soyuyor. Xalçamı buradan götürürəm. Buradan da özümə bəzi paltalardan götürmüşəm. Nə var, nə yox. Bunun bəzi şeylər yenə də çıxacaq. Aparıb mamaya verməliyəm. Elə ki, belə. Onu da götürdüm orada. Hamza çamadanın içində idi, təmizdir bu. Gəl. Gəl, gəl bura. Bunu da mama almışdı. Mərva, heç bir yaşı yox idi, fırlan. Yəni, bunu çıxarım. Çinicədən almışdı mama.
Son burada. Bakın. Ha. Bakın ne yapma. Savaş kasada var. Onu da götürdüm. Evde giymeye bela vasiyonu. Papağı. Son bu koftanı da götürdüm. Bir de bir tane de savaş kası var. Bir tane de böyle köyneği var. Mama hem kalın giyinip hem de giyip. Merve hara gider? Dersa. Kursa. Ders kursu da. Ders kursu da. Bak canım her sudur. Gel. Sen gör neler al. O patrugam gelir. Her defa bize gelende Merva'ya çoklu şirniyat alır. Kinder ver elindekini. Kinderin yumurtası. Ha, indi hansını istersen onu yapar. Bu da donut. Onu sabah yiyelim. Donut. Bunu mene alın. Bir de rastirşka. Merva'ya rastirşka aldı. İçimizden yiyelim onu. Yaxşı. He. Açın ya. Aç. Bir de bu konfeti. Bu banan. Neyi göstermek istedim size? Bunları koyaq. Axır unitaz için kapağı alabildim. Unitaz için kapağı aldım. At onu ya. He, at. İçin vaxtı öyle kapağı aktarırdım. Yemine bu kapaktan tapa bilmirdim. Çok yerlere bakmıştım. Unitaz kapaksız da oradan pis görsem. Haa, indi ge diye. Kestim. Elinden aç. Aç da. Ver yaş deli. Aç, ben de açabilmirəm. Tut. Ver elə. Açdım. Buna bakma. Bak gör ne var orada. Bakın. Aa, bak gül. Bak Merva gül çıxdı. Vay! Ay, ne geçeydi bu belə, ne güzel oyuncaqdı. Dipçey. Vay! Bu nedir? Daya. Bu nedir? Daya. Hə, de bunu da bura. Aa, deyən deyən mama sənin için düzəltsin. Gör ne güzeldi. Ah, yani iyi ya.
Sancı. Hacı, gel. Aları evde pişirerim. Yaxşı.